Tədbirimizdə Bakı şəhərinin 5 bələdiyyəsinin təmsilçiləri iştirak edirlər. İnsan hüquqları və maarifçilik nümayəndə birliyi Səmərəli bələdiyyə idarəetməsində və qərarların qəbulunda qeyri-hökumət təşkilatlarının rolunun gücləndirilməsi layihəsi çərçivəsində ilk tədbirini keçirib. Tədbir Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Şurasının təşkilatçılığı ilə baş tutub. Tədbiri giriş sözü ilə açan İnsan Hüquqları və Maarifçilik İctimai Birliyinin sədri Rəfal Becanov bildirib ki, layihə Bakıda 5, Sumqayıtda 3 bələdiyyəni əhatə edəcək. Bələdiyyələrlə ictimai sektor arasında əlaqənin möhkəmlənməsi və münasibətlərin inkişafının gücləndirilməsi yönündə mühüm işlər görüləcək. Təbii ki, bu günləri bələdiyyələrlə bu vətəndaş cəmiyyətinin müxtəlif qolları arasında olan münasibətlər mövcud olsa da, amma bu bizim gözlədiyimiz və istədiyimiz səviyyədə deyil. Ona görə də hesab edirik ki, bu əlaqələr biraz da gücləndirilməlidir, bu əlaqələr daha da dərinləşməlidir. Yəni, qeyri-hökumət təşkilatı ilə əlaqələr yeni bələdiyyələrin müxtəlif layihələri üçün yeni donorların tapılması deməkdir. Və bu yeni donorlar tapılarsa, təbii ki, bələdiyyənin büdcəsi artacaq, bələdiyyələrdə yeni iş yerləri yaranacaq. Bu da bələdiyyə əhalisinin işsizlik probleminin həllində əhəmiyyətli rol oynayacaq. Tədbirdə digər natiqlər çıxış edərək, bələdiyyələrlə qeyri-hökumət təşkilatları arasında yaranacaq əməkdaşlığı müzakirə ediblər. Xüsusilə qeyd edilib ki, bu cür əməkdaşlıq yaranarsa, ictimai problemlərin öyrənilməsində, onların imkanlarından yararlanar, şəffaflıq prinsipləri qorunar, səmərəli idarəçilik hesabına qanun pozuntularına yol verilməz. Ən əsası isə, bələdiyyə, qeyri-hökumət təşkilatları və vətəndaşlar arasında açıq mikrofon təşkil olunmalıdır. Tədbirdə Səbail, Yasamal, Nərmanov, Binəqədi və Nəsimi bələdiyyələrin rəhbərləri və üzvləri, məhəllə komitələrinin təmsilçiləri, bələdiyyə qulluqçuları, qeyri-hökumət təşkilatları və media rəhbərləri iştirak ediblər.